Bir insan pis davranışından ona görə çəkinmir ki, onu düz bilir. Çətin davranışlar, ən çətin xüsusiyyətləri belə necə həll eləmək olar? Düşüncəni dəyişməklə. Sadə bir dənə yolu var. Düşüncə dəyişir. Düşüncə dəyişəndən sonra ən qatı və ən dərinə işləmiş mənfi hisslər belə dəyişir. Ən pis davranışlar belə gedir. Bu bilirsən nəyə bənzəyir? Bir dənə gəmini təsəvvür elə. Gəmi göyərtəsi su ilə dolur və batmaq üzrədir. Sən nə qədər o göyərtədən suları tullasan da belə, bu sənin gücünü tükəndirəcək və sən bir nəticəyə vara bilməyəcəksən. Nə etmək lazımdır? Deşilmiş yeri tapırsan, göyərtədə o yeri bağlayandan sonra qalan sular da özünə quruyacaq. Bax, beynimizdəki olan o boşluq, o yanlış düşüncə, onu tapırsan. O boşluğu düzgün fikirlə doldurursan, yanlış fikri çıxardırsan, pis hisslər də gedəcək, yanlış davranışlar da gedəcək. Ən böyük bizim səhvimiz odur ki, bizlər pis əməli islah eləmək istəyiriksə, biz o əməlin özü ilə mübarizə aparırıq. Bu göyərtəyə yığılmış o suyu göyərtədən tökməyə bənzəyir. Sənin gücünü də alır, bir nəticə vara bilmirsən. Deməli, əgər övladın yanlış hərəkət eləyirsə, həyat yoldaşında bir qüsurlar görürsənsə, iş yoldaşlarında neqativ görürsənsə, özündə belə hansısa bir səhv davranış görürsənsə və illərdir heç bir sözün sənə xeyri olmursa, deməli sən düzgün sözü tapa bilməmisən. Deməli, o pis davranışın səbəbkarı olan düşüncəni sən anlaya bilməmisən. Bu uşaq pis davranırsa, orada da o fikir var, həyat yoldaşında da, özündə də, ətrafda olan insanlarda da. Sən onu tapırsan, onu dəyişməklə bütün o neqativlər hamısı da aradan gedəcək. Düzdür, asan deyil bunu dəyişmək. Belə deyil də o tapandan sonra düzgün sözü deyirsən, o dəyişir. Sən onu mismar kimi hər gün çəkiclə döyəcləməlisən ki, o düzgün fikir qəlbivə işləsin, pis fikirdə çıxıb getsin. O davamlı şəkildə olmalıdır. Ona görə psixologiyada buna təlqin deyirlər, affirmasiya deyirlər. O düzgün fikri özünə dönə-dönə təkrarlayırsan. Bu çıxışlar vasitəsilə ola bilər, bu kitablar vasitəsilə ola bilər. Bir kitabı oxuyursan, bu o deməkdir ki, o kitabın hüzurunda, o kitabın qarşısında sən bir 3 gününü keçirirsən. 3 gün ərzində düzgün fikirləri o kitab sənin beynivə yeridir. Bu cür verilişlərə qulaq asırsan, orada da çıxış edən spiker o sözləri sənin beynivə yeridir. Yavaş-yavaş yeridə neqativlər çıxdı, düzgün fikir ora oturuldu. Elə düşünülməsin ki, mən səhv fikri tapan kimi ona elə bir dənə düzgün sözlə asanlıqla dəyişdirəcəm. O da bir zəhmət tələb eləyir.